بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي اللهم ارزقني فيه فضل ليله القطر وصير أموري فيه من العسر إلى اليسر واقبل معاذيري وحط عني الذنب والوزر يا رؤفا بعباده الصالحين آمين يا رب العالمين الله سلام olsun siz dəyərli Allahımıza bir daha həmdlər, sənalar, şükürlər edək ki, belə bir rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayının yeni bir günündə boynumuza minnət qoyaraq, ömrümüzdən möhlət verərək sizinlə ilahi calamları paylaşmağa, xüsusilə günün duasının izahını sizinlə bölüşməyi Allah ömrümüzdən lütf etmiş. Bunun üçün biz Rəbbimizə nə qədər şükürlər etsək azdır. Çünki Allah bu günü bizə bir daha möhlət vermiş, şans vermiş, fürsət vermiş ki, biz etdiyimiz xəta nöqsanları bağışlayaq və Allahın huzuruna tövbədərək günahsız qul təki, günahsız bəndə olaraq salih əməllərin nəticəsində salih qullardan olub Allah'a yönələk. Bunun üçün Rəbbimizə sonsuz həmdələr, sənalar olsun. Bildiyimiz kimi artıq bu gün mübarək Ramazan ayının 27-ci gününə gəlib çatmışıq. Və keçən günlərdə olduğu kimi ilk öncə Günün duasının qısaca tərcüməsinə və sonra müxtəsər izahına keçirik. Allahum merzuqni fihi fadl laylatil qadir. Ey mənim Allahım, bu gün Qədr gecəsinin fəzilətini mənə nəsib et. Wasayyir umuri fihi min al-usri ila al-yusr. Belə bir gündə mənim bütün çətinliklərimi asandışdır. Waqbal ma'aziri mənim üzrlərimi qəbul et. Wa hutta anni az-zamba wal-vizr. Əy mənim Allahım, belə bir gündə mənim günahlarımı təmizlə və çirkin əməllərimi ağırlığını mənə bağışla. Yarafu bi ibadatis salihin. Ey salih bəndələrin mehriban olan Allahı. Bəli, əziz tamaşaçılarımız, keçən günün dualarında olduğu kimi, bu günün duasında da biz Allahdan bir neçə dua istəyirik. İlk öncə Allahım, bu gün mənə Qədər gecəsinin fəzilətini nəsib etdiyə bir İkinci hissəsində vəsayr ümuri fihi min al-usri ila al-yusri və qabıl maaziri. Belə bir gündə bütün çətinliklərimi asanlaşdır və mənim üzrlərimi qəbul etdiyə və üçüncü vahud ta anni yazm bel vizr mənim günahlarımı təmizlə və çirkin əməllərin ağırlığından məni necat verdiyə Allahdan istəyirik. Bildiyimiz kimi Bizim hədislərdən əlimizdə olan mənbələrə istinad etsək, Ramazan ayının 19-cu, 21-ci, 23-cü və 27-ci gecəsi daha çox Qədir gecəsi ilə bağlı sifariş edilib. Ümumilikdə Quran-ı Kəriməyə nəzər salsaq, Qədir surəsində bir çoxlarımızın Əzbər bildiyi bir surədir ki, Bismillahir-Rahmanir-Rahim. İnna anzalnahu fi Leylatil-Qadr. Biz Qurani Qədir gecəsində nazil etdik. Və Qədir gecəsinin haqqında belə ayənin özündə bəllidir ki, Allah peyğəmbərə buyurur ki, "O mə atrak mə Leylatul Qadr." Qadr gecəsinin necə əzəmətli olduğunu sən dərk etməzsən. Yəni o qədər fəzilətli, o qədər əzəmətli bir gecədir ki, Allah Taala onun daha əzəmətli, daha fəzilətli bir gecə olduğu haqqında 3-cü ayədə buyurur ki, "Leylatul Qadru khayrun min 1000 şəhər." Qadr gecəsi 1000 aydan üstün bir gecədir. Bağsaq bu ayə Quranın Qədir gecəsində nazil olması və büs bütün Ramazan al-Mubarakin hər bir gecəsinə bunun aid olması olduğu üçün böyük ariflər, övliyə və övsiallah, Allah dostları, Allah vəliləri mübarək Ramazan ayının bir ay gecəsini onlar əhya saxlayırlar və ibadətlər, dualar, mənəzətlər edirlər ki, çünki Qədir gecəsi mütləq şəkildə Ramazan ayına aiddir. Çünki digər ayədə Allah Taala bildiyimiz kimi yeganə Ramazan ayıdır ki, 12 ayın içərisində adı Quranda keçir. Şəhrul Ramazan unzila fihil Quran. Yəni Quranın nazil olması ilə əzəmət tapır təha fəzilətlənlənir, üstünlük əldə edir. Demək, digər bir ayədə buyurur ki, biz Qur'anı nazil etdik Filəylətin mübarəkə, mübarək bir gecədə. Demək, Qədir gecəsi Ramazan ayındadır və özü də mübarək bir gecədir və bunun hansı gecə olduğu Məsumlarımızın hədislərindən bizə ən çox tövsiyə olunan, yəni daha da mərtəbəb sənədləri ilə əlimizdə olan 19-cu, 21-ci, 23, bəzi hədislərdə 24 və daha təkidlə 27 də tövsiyə olunub. Ona görə bu günün duasında Allahım mərzuquni fihi fadla Leylatil Qadr. Ey mənim Allahım, bu gün mənə Qədir gecəsinin fəzilətini nəsib etdiyə Allahdan istəyirik. Və buradan biz əldə edirik ki, bu təkidlə sifariş edildiyinə görə məhz elə günün duasında da Qədir gecəsi yer alıb və Qədir gecəsinin fəziləti haqqında o min aydan üstünlüyünü düşünmüş olsaq, min ay təqribən Ə, 84 ilə yaxın eləyir və bunun da bir tarixi hadisəsi var. Sahabələrdən biri Ər-Rəsulullahın yanına gəlir və orada bir bəni İsraildən olan bir kişinin haqqında söz açılır. O 83 il Allah yolunda cihad etmiş, şəmşiri qılıncı qonunda və Nizə ox kaman ular haqqında danışırlar, ömrünün cəhrizadı 3 ilini ona həsr etmiş və səhabələr bunu eşitdikdə ağa Rəsulullah buyurur ki Eymənim Allahım, mənim ümmətimi az ömürlə etmisən. Əqəllü əmare, yəni ömürləri ən az olan ümmət bizim ümmətdir. Yəni öncəki ümmətlərin yaşları həyatda qalmaları çox olur, amma bizim ümmət yaşı kimisaz, kimisi çox, orta hesabla 60 il götürülür. Və orta hesab 60 il götürülsə, İmam Əli əleyhissalam buyurur: "Və izə aşəl fatasətinə amən fənṣfəl ömr tam həqqul layali." Əgər bir insan 60 il ömr edirsə, ömrün tən yarısı keçiyə düşür. Yəni əgər 60 il yaşayırıqsa Onun 30 ilini yatırıq, yuxuda oluruq. Yəni 30 ili Allah bizə keçir. Bəs biz digər qalan 30 ildə Allah üçün nə edirik? Nə edə bilərik? Ya etmirik, ya etmə fikrini belə fikrimizdən keçirmirik. Bu haqda düşünməliyik. Bəli. Belə bir halda Allah Taala cənabicə Cəbrail vasitəsilə Mübarək Qədər surəsini nazil edir ki, və ayənin 3-cü ayəsində surənin 3-cü ayəsində buyurur ki: "Ləylətul Qədri xeyrün min 1000 şəhər ey mənim rəsulum, ey mənim peyğəmbərim, məyus olma, ümütsüzliyə qapanma. Sənin ümmətin az ömürlü olsa belə, amma bu az ömrün içərisində sənin ümmətinə bir gecə vermişəm ki, Ləylətul Qədri xeyrün min 1000 şəhər. Min aydan üstəndir. Min aydan fəzilətlidir. Demək, təqribən 3084 ilçi edir. Məs bir gecə ilə o 83 il Allah yolunda cihad elib, qılıncı qınında, nizəsi oxu çamanı çiyinində, kürəyində vuruşan bir mücahid qədəri və ondan artıqını Allah bir gecədə bizlər üçün onu etmiş. Və Təvamında buyurur: "Əl-əsər ümuri fihi minəl-əsri iləl-yusr". Ey mənim Allahım, belə bir gündə mənim bütün çətinliklərimi asanlaşdır, və qəbl-məziri və mənim üzrxahlığımı, üzrlərimi qəbul etdir. Baxsaq, biz bəzən bir çətin hala düşdükdə şeytan vəsfəsə edər ümütsüzliyə qapanarəm. Nədən mən bunu etdim? Nədən bu mənim başıma gəldi? Mən hətta bir kəsin el məsələdir ki, bir toyuğuna belə daş atmamışam. Yeriyərkən qarışqa ayağımın altında qalmasın deyə mən ayağımı ora atmadığım təqdirdə nədən bu hadisələr, nədən bu bəlalar mənim başıma gəlir? Bəzən o ümüdsüzliyə qapandıqda şeytan vəsfəsə edər və səni dindən süslləşdirərək dindən hətta çıxardacaq qədər psixoloji duruma gətirə bilər. Baxsaq burada o sayr umuri fihi min al-usri ila al-yusr. Allahdan istəyir ki, ey mənim Allahım, mənim bütün çətin işlərimi asanlaşdır və mənim üzrümü məndən Qabul etdi ya Allahdan istəyirik. Allah Taala Qurani-Kərimdə İnşirah surəsi digər Şərh surəsi deyərək də de keçir. Ayədə buyurur: İnna ma'al usri yusra. Yəni nəinki hər çətinlikdən sonra bir asanlıq var. Bəzən belə tərcümə edirlər ki, hər çətinliyin ardınca bir asanlıq gəlir. Amma bizi izləyənlər arasında el məhəllələri, ustadlar, ərəb ədəbiyyatı ilə, nəhv və sərf elmi ilə xəbərdar olan əzizlərimiz var deyə məə önqoşması, yəni burada inna ma'al usri, yəni çətinliyin elə özü ilə, çətinliyin öz içində belə bir Asanlıq var. Bəzən o hadisəni yaşayanda, nəyən bu mənim başıma gəldi deyə düşünürsən, amma biraz çəşidlikdə elə o hadisənin içərisində Allah səni böyük bir hadisədən qurtarıb deyə, məsələn, böyük bir bəladan, fitnədən, fəsaddan qoruyub deyə onu elə o hadisənin içində anlayırsan. Yəni əsl həqiqətdə İnna ma'al usri yusra. Yəni o çətinliyin ardınca yox. Elə çətinliyin özündə belə Allah sənə bir asanlıq. Quran-Kərimdə Əlbəqərə surəsinin 185-ci ayəsində Allah Taala buyurur: "Yuridullah bikumul yusra wala yuridu bikumul usr." Allah sizi yaratmış və yaratdığı bəndələrin işlərini asanlaşdırmaq istəyir, onu çətinləşdirmə niyyəti yox. Yəni vallahi yuridubikum ulusr sizin işlərinizi çətinləşdirmək istəmir. Əslində o çətinliyin içində belə Allah bizə bir asanlıq, bir rahatlıq bəxş edir. Və digər bir ayədə Qurani-Kərimin Nisə surəsinin Qadınlar surəsinin 28-ci ayəsində Allah təala buyurur: "Yuridullah en yukhaffifa ankum və hulika l-insanu ḍa'īfā" Allah Taala sizin işlərinizi asanlaşdırmaq istəyir. Çünki insan zəif varlıq olaraq xalq edilib. Yəni müəyyən hadisələr, situasiyalar qarşısında iradəsi zəifliyindən bəzən o əzmini, öz gücünü itirərək ona məğlub olur və burada günün duasında biz Allahdan istəyirik ki, "Və olsayr umuri fihi min al-usr ila al-yusr. Allahım, mənim işlərimi çətinlikdən asanlaşdır. Waqbal ma'aziri belə bir gündə mənim üzrxahlığımı məndən qəbul et və hutta anni az-zənb vəl-vizr və mənim günahlarımı təmizlə və çirkin əməllərin ağırlığından məni necat ver." Ya raufan bi ibadatih salihin ey saleh qullarının dostu yardımcısı olan Allah amin ya rabbel alamin